Müstəqillik qürurunu xalqımıza yaşadan Cumhuriyyət qurucularını ehtiramla anırıq. Həmin böyük şəxsiyyətlərdən biri, Fətəli Xanxoyskinin nəslindən olan Azad Xanxoysk üçün bu ən əziz bayramdır. Bu bayramı fəxirlə qeyd edən Xoyski nəslinin nümayəndəsi eyni zamanda Cumhuriyyət dövrünü araşdırır. Azad Xanxoyski düşüncələrini Xəzər Xəbərlə bölüşüb. Böyük, müstəqil Azərbaycanın şanlı keçmişində bir cumhuriyyətin adı var. Bugün o cumhuriyyət özünün 102 yaşını qeyd edir. 23 ay ömür sürən, amma tarixə müsəlman şərqinin ilk demokratik respublikası kimi həkk olunan bu dövlət hamımızın qürur mənbəyidir. Bugün müstəqil Azərbaycan səmasında 3 rəngli bayraq dalgalanır. Amma nə acı həqiqətdir ki, cumhuriyyət qurucularına vətəndə bu bayrağın kölgəsində dəfn olunmaq qismət olmayıb. Onlardan birinin, Cumhuriyyətin Xariciyyə İşlər Naziri Fətəli Xanxoyskinin nəslindən olan Azad Xanxoyski Xəzər Xəbərə qonaq olub. Bu 28 may bayramı mənim ən əziz bayramlardan biridir. Çünki mənim nəslim hamısı inqilabçı olublar, bu yolda canlarını qurban ediblər, ailələrini itiriblər və s. Azad Xanxoyski ömrünün 30 ilini həm babasının, həm də ümumilikdə cumhuriyyəti quranların tarixlərini araşdırmağa sərf edib. Özünün təbirincə desək, aylarla Moskva kitabxanalarında qalıb, arxivləri töküb, ailəsi haqqında müfəssəl məlumatlar əldə edib. Onun soyadından 5 nəfər həm Respublikanın qurulmasında iştirak edib, həm də məşəqqətlərə məruz qalıb. Atam o vaxtda məktəbə gedəndə buna deyirlər ki, demək, sən xası nəsildənsən. Bu da götürüb babasının adını Cahangirin böyründə li qoyur, olur Cahangirli kəfər. Anası rəhmətə gedir, o yetimliklə böyüyür. 1949-cu ildə Sovet hökuməti bilir bu kimin oğludur və bizi Tomski vilayətinə sürgün eləyirlər, ömürürük. Özdə də Pastanovleniya Verxovnaya suda orada yazılır. Ona görə sürülüb ki, sən burjua millətçisi Əmir Aslan Xanxoyskinin oğlusan. Fətəli Xanxoyski Həsən bəy Ağayevlə həm mübarizə yolunu, həm də ölümü paylaşır. Ölkəsindən didərgin düşən Xoyskini Tiflisin İravan meydanında Daşnak Üstün Partiyasının üzvləri Aram Erkanyan və Misak Qriqaryan qətlə yetirir. Bu Ağayevla teatrdan çıxanda daldan onu tanımayıblar da. İndi nə tərif bilsin, bu kimdir? Arxadan qışqırıq var, Fətəli Xan, Fətəli Xan, bu dala baxın. Dala baxan kimi iki dənə, üç dənə güllər. Məzarları yan-yanaşadır. Axundovun qəbrinin yanında o vaxtı bir dənə plita idi. Heydər Əliyev katib olandan sonra Şıbarzanza ilə dost oldu. Getdi orada təntənəli heykəl qoydurdu. Müasir Azərbaycan dövləti layiqli variz kimi öz şanlı tarixinə ləyaqətlə sahib çıxır. Bugün günü-gündən qüdrətlənən Azərbaycan həm də Xalq Cumhuriyyətinin qurucularının ülvi arzularını reallaşdırır. İstiqlal bəyannaməsinə imza atan